Sabahınız xeyir olsun. Region xəbərləri efirdədir. Studiyada Əfsanə Mehdiyevada əvvəlcə anonsları, daha sonra ətraflı. Tərtərdə iki nəfər minaya düşdü. Xəsarət alanların son vəziyyəti barədə birazdan. İşğaldan azad olunan ərazilərdə növbədən kənar prezident seçkilərinə hazırlıq görülür. Hadrut və Lənkərandan xəbərimiz var. Təqaüdçülərə şad xəbər. Əmək pensiyaları indeksləşdirildi. İsmayıllı rayonunun 9 kəndinin içməli su ilə təminatı yaxşılaşdırılır. Burada artıq hər bir abonentin evinə su xətti çəkilib. Bəs proses nə vaxt yekunlaşacaq? Quba-Qusar yolunda ağır yol nəqliyyat hadisəsi baş verdi. Ölən və yaralılar var. Buraxılışımıza mina terroru xəbəri ilə başlayırıq. Tərtərdə 23 və 58 yaşlı sakinlər minaya düşüblər. Hadisənin təfərrüatlarını və hər iki şəxsin səhhəti ilə bağlı son məlumatları Elnur Tofiq bizə çatdıracaq. Elnur, söz sizdədir. Bəli, sizin də qeyd etdiyiniz kimi artıq ikinci mina terrorudur ki, bunun şahidi oluruq. Ötən gün məhz Tərtər rayonu ərazisində 23 yaşlı gənc minaya düşdü və Bərdə rayon mərkəz xəstəxanasına gətirildi. Vəziyyəti çox ağır idi. Əlbəttə ki, əməliyyata götürüldü. Ayağının üçdə bir hissəsi amputasiya olundu. Bugün daha bir hadisə yenə Tərtərdə baş verdi. Yenə 58 yaşlı Tərtər sakini yenə malqara otararkən piyada əleyhinə minaya düşdü və həmin şəxsə Bərdə rayon mərkəzi xəstəxanasına gətirildi və elə hər iki yaralı ilə bağlı bizim süjetlərimiz oldu. Tamaşaçılarımızı xəbərdar etdik bununla bağlı və hər iki yaralı çox ağır vəziyyətdə bura gətirilmişdi. Hər ikisi əməliyyat olundu və hazır ki, onların durumu nə yerdədir? Bununla bağlı bizə məlumat verəcək Bərdə rayon mərkəzi xəstəxanasının direktoru Vüsal Məmmədov. Doktor, xəstələrin vəziyyəti, yaralıların vəziyyəti nə yerdədir? Qeyd etdiyiniz kimi, dünən axşam saatlarında və bugün günorta saatlarında iki mülki vətəndaşımız müraciət edib. Dünənki 2001 təvəllüd, bugünkü 1966-cı il təvəllüdü vətəndaşımız. Hər ikisi ağır vəziyyətdə daxil olmuşdu. Dünənki xəstəmizin vəziyyəti bugünkündən daha ağır qiymətləndirilirdi. Qan itirməsi çox olmuşdu. Dünənki xəstəmizdə aşağı ətraf baldırın orta aşağı üçdə bir səviyyəsindən amputasiya əməliyyatı keçirib, bugünkü vətəndaşımız isə aşıq taban oynağı belə deyim, səviyyəsində ayağın amputasiyasını, pəncənin amputasiyası izra olunub. Hər iki xəstənin vəziyyəti qeyd etdiyimiz kimi ağır olaraq qiymətləndirilmişdir daxil olunarkən. İlkin yardımlar və aparılan lazımı müdaxilədən sonra xəstələr hər ikisi əməliyyata alınmış dünən və bugünkü gün ərzində. Hal-hazırda xəstəmizin birinin müalicəsi reanimasiya şöbəsində, birinin müalicəsi isə cərrahi şöbədə davam etdirilir. Vəziyyətləri keçirdikləri əməliyyata uyğundur. Bəli, Vüsal doktorun da bildirdiyi kimi hər iki belə deyək şəxs artıq sağlamlığını, orqanın bir hissəsini itirib. Bildirmək istəyirəm ki, hər iki şəxsin minaya düşdüyü ərazi keçmiş təmas xətti ərazidir və ümumiyyətlə minalarla çox çirkli bir ərazilərdir. Bəli, xəstələrin vəziyyəti ilə bağlı artıq məlumatları çatdırdıq. Bizim də üzərimizə düşən hər iki yaralımıza şəfa diləməkdir və fürsətdən də istifadə edib bir daha demək istəyirik ki, işğaldan azad olunmuş ərazilərə əsasən də xüsusi lövhələr yerləşdirilmiş, qadağan edici lövhələr yerləşdirilmiş ərazilərə səfərlərdən çəkinin. Bərdədən çatdıracaqlarımız bunlardır, söz sizdədir. Bizimlə birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq idi. O, Tərtərdə minaya düşən şəxslərin vəziyyəti ilə bağlı bizə son məlumatları çatdırırdı. Bu xəbər bir daha göstərdi ki, mina təhlükə mənbəyi kimi qalır. Bu təhlükəni aradan qaldırmaq üçün ərazilər minalardan təmizlənir və tikinti abadlıq işlərinə başlanılır. Yeni infrastruktur qurulur. Şəhər və kəndlər bərpa edilir. Onların bəzilərinə hətta köçürülüb yaşayanlar da var. Artıq istifadəyə verilən yaşayış məntəqələrində bu il yanvarın 30-una dək 1360 ailə, yəni 5354 nəfər qayıdıb. Hazırda Füzuli şəhərində 1969, Laçın şəhərində 1627, Ağalı kəndində 871, Talış kəndində 90, Zabux kəndində isə 797 nəfər yaşayır. Onlar fevralın 7-sində keçiriləcək prezident seçkisində iştirak edəcəklər. Seçicilərin 526 nəfəri Hadrutda təşkil olunan 108 saylı seçki məntəqəsində qeydiyyatdadır. Məntəqədə hazırlıq tam yekunlaşıb, seçki prosesinin şəffaf və demokratik şəraitdə keçirilməsi üçün lazımı şərait yaradılıb.
30 ildən sonra Laçınlılar da ilk dəfə öz yurtlarında səs verəcəklər. Bunun üçün Laçın şəhərində 5 seçki məntəqəsi yaradılıb. Hazırlıq prosesi də artıq yekunlaşıb. Bu məntəqələrdə 5979 seçici qeyd alınıb. Laçında seçki günü cəmaat həqiqət çox səbirsizliklə gözləyir. Gəlirlər, soruşurlar, elə bir tələsidir, cəmaat bu səs vermədir. Həqiqətən mən bir neçə dəfə seçkilərdə iştirak eləmişəm. Amma bugünkü, indiki bu seçkilərə cəmaatın həvəsini, marağını heç vaxt görməmişəm. Bütün Laçınlılar adından söyləyə bilərəm ki, biz həyatımızın ən qürurlu dövrünü yaşayırıq. Ona görə ki, ilk dəfə olaraq 31 ildən sonra biz öz doğma torpağımızda səs vermək hüququmuzdan istifadə edəcəyik. Bilirsiniz, 7 fevral prezident seçkiləri günüdür. Hamımız həvəslə seçkilərə hazırlaşırıq. Çox sevincliyik, şükür bu günlərə. Bu həm də Qalib Azərbaycanında keçirilən ilk prezident seçkiləridir. Ölkənin hər yerində olduğu kimi 101 saylı Samux Şəmkir dairə seçki komissiyalarında da seçkiyə hazırlıq yekunlaşıb. Rayonun seçiciləri arasında 100 yaşını məhz həmin gün tamamlayan Ziniyyət Səfərova da var. Ziniyyət nənə ölkədə baş verən prosesləri yaxından izlədiyini deyir. Samuxun ən yaşlı seçicisi və ümumilikdə prosesə hazırlıq barədə daha ətraflı növbəti reportajımızda. 54.553 seçicisi olan 101 saylı Samux Şəmkir Dairə Seçki Komissiyasının 56 məntəqəsi var. Dairənin 5 saylı seçki məntəqəsi xüsusilə fərqlənir. Çünki seçici siyahısında 1924-cü il təvəllüdlü Ziniyyət nənə də var. Səfərova Ziniyyət Yaqub qızı rayonun ən yaşlı seçicilərindəndir. Qarabağ azad olub, tamam yaxşıdır. Allah xalqımızı qorusun, devlətimizi qorusun. Ümumilikdə 101 saylı Samux Şəmkir Dairə Seçki Komissiyasının seçki məntəqələri tam hazır vəziyyətdədir. Səsvermənin keçiriləcəyi 56 seçki məntəqəsinin hər biri zəruri avadanlıqlarla müxtəlif təlimat və texniki vasitələrlə təmin olunub. Hazırda dairədə həmin seçki bülletinlərinin məntəqələr üzrə bölüşdürülməsi prosesləri gedir. 2 nəfər dairə üzrə 100 yaşın tamam olmuş şəxsimiz var. Dairədə səsvermə prosesini izləmək üçün 600-ə yaxın müşahidəçi qeydiyyatdan keçib. Seçkiyə nəzarət üçün dairənin 9 məntəqəsinə web kamerada quraşdırılıb. Bu bizim üçün fəxirdir ki, bugünkü günü biz də yaşayırıq. Ərazi bütövlüyümüzün tam təmin olunması bir ilində. Bizim məntəqəmiz də seçkiyə tam hazırdır. Qeyd edək ki, 101 saylı Samux Şəmkir Dairə Seçki Komissiyasının 32 məntəqəsi Samuxda, 24 məntəqə isə Şəmkir rayon ərazisində xidmət göstərəcək. Xaliq Qurbanlı, Rəşidə Zülfüqarova, Fuad Quliyev, ASTV Xəbər. Buraxılışımız davam edir. Pensiyaçılara şad xəbərimiz var. Əmək pensiyaları indeksləşdirildi. Nəticədə bütün növ pensiyalar 11,2% artırıldı. İndeksasiya əmək pensiyaçıları ilə yanaşı qulluq stajına görə pensiyalarına əlavələr təyin edilmiş pensiyaçılarda hərbi qulluqçular, hüquq mühafizə orqanlarının əməkdaşları, dövlət qulluqçuları və s. də əhatə eləyir. Ümumilikdə 1,1 milyon pensiyaçının pensiyaçıya aid olan yeni artımlar üçün illik əlavə olaraq 630 milyon manat xərclənəcək. Artımlar elektron sistem üzərindən avtomatik şəkildə həyata keçirilir və pensiyaçıların bunun üçün hər hansı sənəd təqdim etmələrinə, müraciət etmələrinə ehtiyac yoxdur. Məsələn, məbləğ əgər 500 manatdırsa, burada artım bizdə 11,2% artımlar nəzərdə tutulur və bu bütöv məbləğə şamil olunacaq. Yəni, əgər pensiya məbləği 500 manatdırsa, bu da artım 56 manatdan söhbət gedir və növbəti pensiya məbləği artıq 500 manat deyil, 556 manat olacaq. Nəzərə alaraq ki, biz bunu fevral ayın ilk həftəsində yəni ki, elan edirik. Yanvar ayının artımı, yəni bu 56 manat və ya hər hansı bir pensiya məbləğinin 11,2% artımı fevral pensiyası ilə birlikdə ödəniləcəkdir. İsmayıllı rayonunda əhalinin içməli su ilə təminatı yaxşılaşdırılır. Həyata keçirilən layihə məşhur İvanovka kəndində daxil olmaqla 9 yaşayış məntəqəsini əhatə eləyir. Hazırda tikinti işləri hansı mərhələdədir? İzləyək. İsmayıl rayonu İvanovka kəndindəyik. Burada artıq hər bir abonentin evində su xətti çəkilib. Gördüyünüz kimi artıq su sayğacları da quraşdırılıb. İvanovka
İvanovka kəndini içməli su ilə təmin etmək üçün kəndin şimal hissəsində ambar da tikilir. Daha bir ambarın tikintisi cənub tərəfdə davam etdirilir. Layihənin həyata keçirilməsi ilə kəndin su ilə bağlı çətinliyi aradan qalxacaq. Artıq 4 aydır layihə üzrə işlər davam edir. Bütün kənd ərazisində qazıntı işləri aparılıb. Haradasa 150-170 abonent yeni içməli su layihəsindən yararlanacaq. İvanovka ölkəmizdə malakanların yaşadığı, kolxozun hələ də saxlandığı kənd olmaqla, həm də təbii gözəlliyi, fərqli kaloriti ilə turistlərin də marağını çəkir. Ona görə də kəndin su ilə təmin olunması eyni zamanda burada turizmin də inkişafına xidmət edəcək. Amma İvanovka İsmailıda yeni su xəttinin çəkildiyi yeganə kənd deyil. Uşdal, Qalagah, Soltan kənd, Hacı Hətəmli, Ruşan, Vəng, Molla İsaqlı və Mücü Həftəran kəndlərinin də su ilə təminatı yaxşılaşdırılır. İsmaili rayonunun 9 kəndini içməli su ilə təmin etmək üçün İsmaili rayonunun Topçu kəndinin ərazisində 4 artizan quyusu qazılıb və gördüyünüz kimi burada su anbarları tikilir. Su anbarlarından su xətti 8 kilometr uzanaraq İvanovka kəndinə qədər çatacaq. Doqquz kəndin su ilə təminatı üçün Göyçay çayından magistral su xətti çəkilir. Eləcə də kəndlərin daxili su şəbəkəsi qurulur. Tikinti işləri mərhələli şəkildə bir neçə istiqamətdə aparılır. İkili ambar 100 tonluq alt qat təməli vurulub, pərdələr yığılır. Bizim öhdəliyimə düşən boru xətlərin 980 metrə qazıntı işləri gedir, alt təməli hazırlanır. Layihə İsmaillı rayonunun 9 kəndində 11 min nəfər əhalini əhatə edir. Yaxın zamanlarda onların içməli su ilə təminatı yaxşılaşacaq. Əli Səmədov, İbrahim Mustafayev, Ceyhun Vaqifoğlu, ASTV Xəbər. Xocalıda musiqi məktəbində silah-sursat aşkarlanıb. Rayonun Xanabad kəndi ərazisində yerləşən musiqi məktəbindən 11 Kalaşnikov avtomatı, 3 PK markalı pulemyot, 3 qumbara atan, 10 qumbara atan mərmisi, 14 alışdırıcı, 10 pulemyot sandığı, 30 ədəd F1 əl qumbarası, 28 minə yaxın patron və digər silah-sursat aşkarlanıb. Tərtərdə yanğın baş verib, nəticədə 2,5 hektar sahədə quru ot yanıb. Çağırış üzrə əraziyə cəlb olunan yanğın söndürənlərin müdaxiləsi nəticəsində açıq ərazidə baş verən yanğın qısa müddətdə söndürülüb. Yaxınlıqdakı məktəb binası və ağaclar yanğından mühafizə olunub. Xaçmazda sağ narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirilib. Nəticədə 4-ü Xaçmaz, 1-i Quba sakin olmaqla 5 nəfər saxlanılıb. Onlar narkotik vasitələrin əldə edilməsi, saxlanılması, daşınması və satılmasında şübhəli biliniblər. Həmin şəxslərin üzərlərinə baxış keçirən zaman narkotik vasitə olan heroin, marixuana və psixotrop maddə olan metafetamin aşkar olunaraq götürülüb. Rayon polis şöbəsinin keçirdiyi digər əməliyyat axtarış tədbirləri zamanı tanışının baş nahiyəsinə küt alətlə zərbələr endirərək onun sağlamlığına qəsdən ağır xəsarət yetirən Ruslan Zülfüqarov saxlanılıb. Hər iki faktla bağlı cinayət işi başlanıb. Quba-Qusar yolunda ağır yol nəqliyyat hadisəsi baş verib. Yolun Quba rayonunun Xucbala kəndi ərazisindən keçən hissəsində VAZ-2109 və Opel markalı avtomobillər toqquşub. Nəticədə 5 nəfər ağır xəsarət alıb. Onlar Qusar rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. 70 yaşlı Nazif Əliyev xəstəxanada dünyasını dəyişib. Digərlərinin vəziyyəti ağır qiymətləndirilir. Region xəbərlərini izləyirsiniz. Bilirsinizmi, ölkəmizdə yetişən sitrus meyvələrinin ən kiçiyi xırdası hansıdır? Kirkan, həm də ən faydalısı. Bu meyvəni fərqləndirən həm də onun ildə 3 dəfə çiçəkləyib, yığımı da noyabrda başlayıb, yaza qədər davam etməsidir. Hazırdasa meyvəsi yığılan ağacların üstü örtülür ki, şaxta vurmasın. Əməkdaşlarımız min bir dərdə dərman olan kirkanın yerləşdiyi bağda olublar. Kinkan ağacları şaxtaya qarşı dözümlü olsa da meyvələr üçün bunu demək olmaz. Sarı meyvələr dərildikdən sonra üstündə qalan belə yaşıl meyvələri qorumaq üçün ağaclar beləcə parça bezlə bükülür.
Biz örtüyü təxminən mart ayında açılacaq və artıq saralan meyvələr yığılıb bazara çıxarılacaq. Bu qayda ilə kinkanın yığımı mərhələli şəkildə noyabrdan may-iyun aylarına qədər davam edir. Lənkəranın Tükəvilə kəndində 10 hektarlıq ərazidə salınan bu kinkan bağından ötən il 17 ton nüvar meyvə yığılıb. Bu il 2-3 dəfə çox məhsul gözlənilir. Bu illəri planlaşdırırıq 30-40 ton məhsul yığmağa. 2 həftə bundan qabaq 10 ton darmışıq. Kinkan Lənkəranda əsasən həyətyanı sahələrdə əkilib becərilir. Tükəvlədəki bu bağ isə bölgə üçün ilkdir. Bağda müasir suvarma sistemi qurulub, becərməyə də xüsusi diqqət yetirilir ki, meyvə keyfiyyətli olsun. Növbə məhsullardan çalışırıq ki, az istifadə edək. Əsasən təbii vasitələrdən istifadə edirik. Mal peynindən dibini buşaltmaq, vaxtı-vaxtında sulamaq, suyunu vermək də ibarətdir. İndi 7-8 kilogram bar verən kinkan ağaçları bir neçə ildən sonra tam məhsula düşəcək. Onda hər ağaçdan 20-30 kilogram meyvə götürmək mümkün olacaq. Kinkanın faydası isə saymaqla bitməz. Əsasən dərman kimi istifadə olunur və qabıqlı yeyilir. Çünki xeyirli maddələrin çoxu qabığındadır. Hər gün tutaq ki, bir ovuc kinkan meyvəsini qəbul eləmək, ürək xəstəliyi olan, deməli, anemiyası, yəni qan azlığı olan, şəkəri olan, ümumiyyətlə, və digər xəstəliklər hər birinə çox müsbət təsir edir. Bu bağla yanaşı həyətyanı əraziləri də götürəndə Lənkəranda kinkan əkilən 15 hektar sahə var. Pərvanə Nəhmədqızı, Rəşidə Zülfüqarova, Rövşən Məmmədov, ASTV Xəbər. Tarixi tikililər hər bir xalqın keçmişinin möhürüdür. Culfanın Xanagah kəndi bu baxımdan şanslıdır. Bura Naxçıvanda abidələr yurdu kimi tanınır. Söhbət hansı abidələrdən gedir? Onlar bu günümüzə hansı vəziyyətdə gəlib çıxıblar? Xanagaha səfər etsəz, nələri görə bilərsiniz? Hazırladığımız növbət sujet bu suallara cavab olacaq. Xanagah, tarix qoxan yurd yerimiz. Burada gəzib görə biləcəyimiz çox yerlər var. Öyrəndik ki, turistləri, əsasən də əcnəbləri kəndin daha çox qədim abidələri maraqlandırır. Bu tikililər özlərində çox sirlər gizlədirlər. Xan hamamı yaxud da dərviş təhkəsi. 15-ci əsrə aid olan bu abidə Xanagah kənd sakinləri tərəfindən məhz bu adlarla tanınır. Lakin abidənin dəqiq adı və hansı məqsədin tikilməsi barədə məlumat yoxdur. Dəqiq məlumat üçün isə abidənin ciddi araşdırılmasına ehtiyac var. Yalnız bundan sonra tarixin çox qaranlıq mətləbləri aydınlığa çıxar. Əlincə qalanın qədim hasarları içərisində yerləşən tarixi tikili Xanagah abidələr kompleksinə daxildir. Sovetlər dönəmində bu abidədən ambar kimi də istifadə olunubdur. Yəni, bu mənada abidənin təyinatı haqqında müəyyən fikir söyləmək çətindir. Qeyd eləmək istəyirəm ki, xüsusilə Fəzullah Nəyiminin öldürülüb burada dəfn olunmasından sonra Türkman tayfalarından, ağ qoyunların, qara qoyunların bu əraziyə diqqəti həddindən çox artıbdır. Ona görə də buradan tapılan kitabələrin, epigraf abidələrin, qəbristü sənduqələrin demək olar ki, hamısı qara qoyunlular, ağ qoyunlular və səfəvilər dövrünə aiddir. Xanagah kəndindəki digər abidələr kimi bu abidənin də inşasında Xorasan palçığından istifadə olunub. Burada məqsəd abidəni nəmişlikdən və ya digər təbii hadisələrdən qorumaqdır. Xorasan palçığı orta əsrlərdə Naxçıvanda və Anadoluda istifadə olunan tikinti növlərindən biri kimi geniş istifadə olunurdu. Xüsusilə bu palçığı xüsusi sənətkarlar hazırlayırdı. Sönmüş əhəkdən və bişmiş kərpiz ovuntusundan hazırlandığı üçün burada xüsusi bir əmək sərf olunurdu. Və eyni zamanda xüsusi təcrübəli ustalar bunu hazırlayırdılar ki, palçıq daha sonradan ovulmasın. Deyilənə görə ərazidə başqa türbə və abidələr də olub, amma zamanın təsiri ilə dağıdılıb. Bugünə qədər qalanlardan biri də kənd məscididir. 17-ci əsrə aid olan bu abidə Xanagah kənd sakinləri tərəfindən hazırda məscid kimi istifadə olunur. Lakin vaxtı ilə buranın hansı məqsədlə inşa edildiyi, yaxud da hansı məqsədlərə xidmət etdiyi bilinmir. Zaman keçdikcə uçub dağılan hissələri isə kənd sakinləri tərəfindən bərpa edilib və bu zamanda naşılığa yol verilib.
Mən təklif edərdim ki, bölgə çox zəngin olduğundan, əlbəttə ki, həmin bölgədə yenidən tədqiqat işləri aparılsın və əminəm ki, yeni turistik marşrut olan Xanəcər kompleksinə daha yeni bir neçə, belə deyərdim sizə, daha bir neçə yeni spotlar əlavə edəcək. Bu spotlar da əslində bölgəni daha da qabarıq formada önə çəkəcək ki, bu da turizm, Naxçıvanın turizm imkanlarında yeni bir mərhələyə qədəm qoyacaq. Naxçıvan Muxtar Respublikasının sosial-iqtisadi inkişafına dair 2023-2027-ci illər üçün dövlət proqramında tarixi memarlıq abidələrinin mövcud vəziyyətinin qiymətləndirilməsi, bərpa layihələrinin hazırlanması, arxeoloji araşdırmalar aparılması və digər məsələlər nəzərdə tutulur. Bu proses xanəgahın abidələrini də əhatə edəcək. Deməli, hələ çox illər insanlar bu kəndə gəlib, onun keçmişinin əyani şahidi olacaqlar. İlham Vəliyev, Ağalı Rəhimov, Günel Habilqızı, Cavid İsmail, ASTV Xəbər. Region xəbərlərini izlədiniz. Bugünə bu qədər. Sağ olun, salamat qalın.